Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ukrayna Prezidenti Vladimir Zelenskinin qələbə planını şizofreniya adlandırıb. Bu barədə Lavrov Belarusun paytaxtı Minskdə keçirilən 2-ci Beynəlxalq Avrasiya Təhlükəsizliyi Konferansında bildirib. To v NATO, to v Evrosoyuzi ne približayut mir v Evropi. Ukraynanın istər NATO, istərsə də Avropa İttifaqının üzvlüyü ilə bağlı fantaziyalar Avropada sülhü yaxınlaşdırmır. Sülh yalnız etibarlı və davamlı təhlükəsizlik zəmanətləri ilə, məsələn, Rusiyanın 2021-ci ildə irəli sürdüyü təşəbbüslər əsasında mümkündür. Onlar bu siyasətdən əl çəksələr, Rusiya qərbdə daxil olmaqla bütün Avrasiyanın təhlükəsizliyinin tərəfdarı olar. Ukraynanın 1991-ci il sərhədlərinə qaytarılması tələbi isə qərbi insanların taleyini yox, yalnız ərazinin maraqlandırdığını göstərir. А не судьба людей. Серьезным фактором в укреплении российско-иранских отношений станет. Nazir həmçinin Rusiya ilə İran arasında hər tərəfli strateji tərəfdaşlığa dair sazişin bir sıra detallarını da açıqlayıb. O tezliklə tərəfdaşlıq haqqında sazişin imzalanacağını bəyan edib. Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri qeyd edib ki, saziş tərəflərin regional və qlobal səviyyədə sülh və təhlükəsizlik maraqları naminə müdafiə və qarşılıqlı fəaliyyət sayəsində daha sıx əməkdaşlıq etmək istəyini təsdiq edəcək. Regionalnom i qlobalnom uravnih.